deyil. Dedi ki, Avrasiya çıxdı, Avropa mərkəzi mövzusunda bir diskusiya çıxdı. Özü yerinə deyilsin. Və elan verdik. İndi hesab edirəm ki, kifayət qədər danışa biləcək adamlar var və elə Natiq bəyin özündən də başlaya bilərik ki, ilkin fikrini bildirsin və başlayaq diskusiyamızda. Üstəgə, yəni məruzəçi nəzərdə tutulmamalı, sadəcə o fikir mübarizəsi diskusiya edəcək. Bir neçə qədərdir? Bizim an istiyorum ben burada. Giriş yere sonra yekun vurarsın. Giriş yerine şimdi gelen burada başlamaya başlayan çıkışıyla ne var? Tepsiler var. Başka var diye. Ne var? Yani burada mesela dediler başka dediler. Birinci mühendimdeki Avrasya çıkışı nedir? Ne için? Çünkü bütün televizyonda orada burada işitirdiği Avrasiya, Avrasiya İttifakı, Üçün Avrasiyanın köndüyü, təhlükəsizliyi və s. Bu məsələ nədir, nə üçün bu, haradan çıxdı, bu məsələ həll edir. Ondan sonra keçərik Avrasiya mərkəzçiliyə və hər bir kəs də bir şey. Tekrar biləmiz isə bu formada. Birinci, Avrasiyaçılıq nədir? Avrasiyaçılıq, ümumiyyətlə, Rus siyasi konseptidir. Yəni ki, Rusların Avromərkəzçiliyə qarşı qoyduğu bir teori, bir siyasi konsept. Deyək ki, bu harada yaranır? Bu yaranır ümumiyyətlə Avropada. Yəni o vaxtı, deyək ki, Ağ imigrantlar köçüb çıxıb getmişdilər. Orada onlar başladılar, elə bil ki, Avropanın öz üzərində, özlərində başladılar hiss eləməyə ki, Avropalılar üçün Rusda ikinci dərəcəli var vurdular. Yəni onların bir şey yoxdur. Bu baxımdan da Trubetskoy, Sovetskidir, başladılar buna bəraət qazanmaqla. Ki, yox, siz səhv edirsiniz, biz barbar deyilik, biz sivilizasiyayıq, sadəcə biz başqa sivilizasiyayıq. Bizim sivilizasiya belədir, Rus insanı yar və yar vurdular. Yarısı Avropalıdır, yarısı Rusdur, Asiyadır. Deyək ki, Rusiyanın özü nə Avropadır, nə Rusiyadır. Bu, Rus, nə Avropadır, nə Asiyadır. Bu, elə bir ki, Asiyanın sintezidir. Yəni, həm Asiyanın, həm Avropanın bir sintezidir. Buradan yəni, birinci mərhələ bu idi ki, bundan Sovet İttifaqına və onun quruluşuna, orada gedən proseslərə bəraət qazandırmalı. Və eyni zamanda özlərini qoyurdular ki, biz ki, barbar döyülsün kimi bir insanlarıq və s. İkinci mərhələsi, bunu vaxtda Ruslar yaxın bıraxmadılar Sovetlər. Niyə? Çünki onların öz kommunist ideologiyası da çox güclü idi, çox dayaqlı idi və onların siyasi məqsədlərinə cavab verirdi. Bir də ki, onun, bunun özü, deyək ki, bu Sovetlər sistemi, özü də elə ikiyə dayanır, Avrocentrizmə dayanır. Çünki onun dərinliyinə geçsək, görərsiz ki, həmən bir şeydir, o Karl Marx'ın getdiyi yol. Həmən avrocentrizmdir, başqa bir şey deyil. Amma deyə bunun, sonra bunu götürdü Lev Gumilyov. Lev Gumilyov da saymadılar, heç kitablarını da bırakmadılar. Lev Gumilyov yazdı, qaldı bütün almışsın. 90-cı illərdə Sovetlər ki, Sovet ideologiyası başladı yıxılmağa, şey oldu, bunlar boşluq yarandı. Bunu tez çıxartdılar, bir hərəkət yaratdılar. Hərəkətin adını qoydular Avrasiya hərəkatı. Onu çıxartdılar ortalığa və başladılar Lev Gumilyovun tez kitablarını çatdı. İndiki halda Avrasiya nə deməkdir? İndiki halda da Avrasiyanın bir dənə məqsədləri bulmaqdır. Bir, Rusiyada olan rejimə bəraət qazandırmaq bizim sistemimiz budur, biz belə yaşamalıyıq, bizdə diktatura olmalıdır və s. İki, Sovetlər İttifaqında olan ərazilərdən nə imkanları var əllərinə keçirsinlər, yəni ki, onlar təzədən bir dövlət çərçivəsində birləşdirsinlər. Üçüncü məqsəd, deyək ki, Avropadan, Asiyadan, qopan bir dövlətlərlə ittifak yaratsınlar və çox kütlü dünya yaratsınlar. Yəni, bunların, Rusların bütün sistemləri bunların üzərində qurulur. Bu baxımlar, onlar belə bilirlər. Deyək ki, Avropanın demokratiyası bizə yaramır, bizə diktator olmalıdır, avtoritarizm olmalıdır. Onların tərkçiliyinə qarşı qoyurlar öz kollektivizm, bizdə kollektivdir, bizdə fərd ola bilməz. Deyək ki, bütün Avropada hansı dəyərlər var, onun əksini bundan çıxardıb qoyurlar onun qabağına. Çünki başqa cür onlar özlərini təsəvvür edə bilmirlər. Çünki onların həmən dediyim bayaq ki, Avrasiya fəlsəfəsinin təməlində o dairdir. Nə var Avropada, bizdə onun əksidir. Yəni siz başqasınız, biz başqayıq.
İndi başkaları danışdınlar, mən də qulaq asım gözündən deyirlər, ondan sonra iki olardı. Sən biraz tarastın mən, qulaqları mən. Məncə, məsələnin ümumiyyətlə bu cür boş məsələsi mən təhlükaşmıram. Məsələyə ancaq o cür yanaşmaq ki, bir Avropa mərkəzçilik varsa, Avrasiyaçılıq var və Avrasiyaçılıqda yəni sadəcə bir Avropaçılıq, Avropa mərkəzçilikə qarşı bir etiraz olaraq yaranmışdı. Məsələ də deyildi, birincisi, ikincisi də ki, Avrasiyaçılığı Rusiya ilə bağlamaq da yanlışdı ancaq, mən belə qənaət deyəm. Çünki burada biraz geniş məsələdir, yəni Rusların əslində, Ruslar bəlkə də Avrasiyaçılığa meyilli ola bilər və onlar öz istiqamətində, öz istədikləri kimi yaza bilərlər. Necə ki, Avropa mərkəzçiliyi özü də bir mənalı deyildi. Avropa mərkəzçiliyinin özü də yəni, bir neçə yöndən dəyərləndirən elm adamları vardır. Yəni, mən onların, məsələn, Toynbee, Fukuyama, Nəvlim və s. bir çoxları, hətta Hegel'dən zaten başlamış, fərqli düşüncələr vardır. Sadəcə burada başqa bir şeydir. Yəni, biz bilirik ki, əsas məsələ buradadır. Nədən bunlar ortaya çıxdı? Əslində, Avropa anlayışı niyə yarandı? Qərb anlayışı niyə yarandı ki, ona alternativ olaraq da deyək ki, müəyyən mənada da ona qarşı da bir Avrasiya yaransın, yəni, yaxud da bir şərq nəsə anlayışı yaransın. Yəni, bu, məsələn, kökü buradadır. Avropanın, Avropa anlayışının yaranması və qərb anlayışının yaranması əslində ona, onu yaradanların özləri istər istəməz ona qarşı bir alternativ verə bilməkdir. Yoxsa yəni, bir növ bu xeyir və şər kimidir. Yəni, biri olmasa o birisinin heç bir mənası olmadı. Qərb və Avropa alimləri bir Avropa şüuru yaradanda, yaxud da bir sonradan da onu yəni, müəyyən məndə bir qərb anlayışı yaradanda istər istəməz ona qarşı, hə, nəyə, kimə və nəyə qarşı, barbarlığa qarşı, hansı barbarlığa qarşı, hə, barbarlıq ancaq şərqdir mi? Halbuki belə götürəndə görərik ki, elə Avropanın bir çox dəyərləri, məsəl üçün deyək ki, o indi barbar adlandırdıqlarından da nə qədər dəyərlər götürürlər. Yəni, burada yenə deyirəm, bu, ona görə məsələni ancaq Avrasiyaçılığı Rusiya ilə bağlamaq doğru deyildir. Yəni, əslində, Avrasiya anlayışını, Qərb anlayışını yaradan elə Avropalılar üçün növbədə olmuşdur. Mən bunu, bu fikirin tərəfindəyəm. Və Avropanın bilim adamlarının, elm adamlarının yaratdığı bu anlayış, söhbət anlayışdan yetmir təbii. Yəni, ortada bir gerçəklər var. Bir dəqiqə Avropa, necə deyərlər, Avropa mədəniyyəti, Qərb mədəniyyəti deyilən bir şeylər var. Hətta onlar deyək ki, o gələcəyə gəlib çıxıblar ki, biz bilirik ki, İngilizlər, Amerikanlar, Almanlar, hətta ən mədəniyyət özləri üçün gördükləri hər hansı bir şey deyil, bizə olar məsəl üçün. Biz çünki üstün bir mədəniyyətin sahibiyik və bu cür düşüncələri biz zaten 20-ci əsrdə bir çoxlarında, 19-cu əsrdə Nişçədən başlamış, yəni bir çoxlarında da 20-ci əsrdə də bunu bir çox gördü. Yəni, sanki Avropa hə, biz belə bir üstünlükdə deməli, bizim nə ediriksə artıq bu mədəniyyətdir. Şərqdəkilərdir ki, nə edirlərsə, hətta mədəni bir şey edirlərsə artıq bu demək, bu barbarlıqdır və s. kimi. Ona görə, yəni, biraz mən qısaca demək istədim, əsas məsələ budur ki, bugün gerçək olaraq bir Avropa üstünlüyü vardır, qərb üstünlüyü vardır, bunu heç bir şey inkar oluna bilməz. Bu üstünlük, o başqa bir şeydir. Bu üstünlük biz deyəndə bu söhbət o üstünlükdən getmir. Ha, bu dəyər mənasında, əxlaq mənasında xeyir, bu gerçək, yəni dünyada hakim olan bir insanların şuuruna, istər şərqdə, istər qərbdə, istər Afrikada, şimalda, cənubda, istər istəməz bir Avropa və qərbin dəyərləri haqqında bir geniş bir bilgi vardır. Ancaq bunun yaxşı və pis tərəfi başqa məsələdir. Söhbət onun yaxşı və pis olmasından getmir. Söhbət reallıqdan gedir. Və bu da nə ilə ortaya çıxıb? Bir demokrasi anlayışı ilə. Demokratiya, liberalizm, nə biləyim, tolerans. Yəni, bütün bunların müqabilindən, aha, deməli, dünyada ən deyək, gəlişmiş, inkişaf etmiş, demokratik, nə biləyim, liberaliz haradadır? Hamısı Avropadadır. Deməli, bütün o digər ölkələr örnək olaraq irəli getmək üçün kimi örnək alırlar belə götürəndə? Yəni, Qərb Avropanın bu dəyərlərini deyək ki, örnək. Bu, ancaq mənim demək istədiyim budur. Bu
yanlış mıdır, doğrudur mu? Türkiye məsəl üçün Müslüman ve Asya ülkelerinden belə gedir, biraz da o da onsuz da Avropa, yarı Avropa kimi zat belə. Ancaq məsəl bunların arasında Qərbi ve Avropanın değerlerini en çok önemseyen, en çok değer veren ve onu real olarak icra etmeye başlayan ve bugün de necə deyirlər, ortada olan bir Türkiye vardır. Türkiye'de evet. Bugün gördüğümüz gibi ne tür hələ də problemler var. Yani demek istedim ki, məsələnin qoyuluşu bu demek değil. Bəzən mən, məsələn, bu cür qoyanda kimlərsə deyirlər ki, aha, deməli Avropanı tənqid edirsənsə, Avropaya karşı bu cür münasibəti varsa, deməli sən ya Rusya pərəstən, ya başqa bir elə deyil. Yani məsələnin mən bu cür yanaşmalı tamamıyla yanlış sayıram. Mənim hesab edirəm ki, biz Avropanın da dəyərlərini, yəni təbii öyrənməliyik, bilməliyik. Ancaq biz gördük o zaten. Əhməd Ağaoğlu çox üstünlük verdi. Məsələn, nələr oldu? Əli bəy Hüseynzadə, Ziyər Gökalp və s. Bu gün reallıq ortadadır. Və bu gün məlum oldu ki, Türkiyənin, yəni Azərbaycan Sovetlər Birliyinin tərkibində olduğuna görə bu biraz daha ağırlı keçdi. Ancaq məsələn Türkiyənin nümunəsində bəlli oldu ki, həddindən artıq Avropa Batı dəyərlərini mənimsəmək və onu icra etmək Fukuyama Toynbee'nin yazdığı kimi deyir ki, onların dediği deyir. Deyir ki, deyir ki, bunlar ne kadar istiyorlarsa, mesela Türkler deyirler. Deyir onlar ne kadar istiyorlarsa ki, bizi kimi demokrasi ve şey olsunlar. Ancak onlar bizi yamsılamaktan uzağa gidebilmeyecekler. Ve hiç ne olmayacaklar yani böyle götürende. Deyir o, o deyir ki, yani Fukuyama'nda hususunda deyir ki, bizim için, Qərb için en korkulu olanı yeniden bir panis, olan her de o düşünce tərzi var. Bu gecəsində İslam'a karşı da o da. Yeniden deyir, biz Batı, yani Qərb, get-gedə inkişaf etdikcə artıq müəyyən bir mərhələdə problemlər yəni var da zaten bu dünya şeydə, qərbdə də. Deyir bu zaman yenidən bir pan-islamist oyanış baş verə bilər. Və biz ona hazır, biz deyir ki, biz artıq 16-cı əsrdəki kimi 15-16-cı Viyana qapılarına dirənmiş türklərin, müsəlmanların bir daha oyanıb bizim təzələn qapımıza dirənməsinə yol verməliyik. Ona görə də türklər bizi nə qədər yamsılayırlarsa təbirinizdə, bizim bunu mən demirəm, mən Fukuyama deyim. Yani onlar bizi ne kadar yansıtırlarsa, toy müddetlerinde deyilir fikirler ve başkalarında da var. Yani onlar bizi ne kadar yansıtırlarsa, ancak bizim arkamızda yediğimizden gelirlerse, demeli bizim için hiçbir, yani belə götürəndə, gələcəkdə pan-islamizm, ümumiyyətlə də, en çok da bilirsiniz de, onlar şərt deyəndə, yani qərb alimlər, en çok Türk ve İslam dünyasından narahatlar. Yani belə götürəndə Budistlerden o kadar narahat değiller. Hatta Çinlilerden, baxmayaraq ki, Çinliler büyük bir millətdir. O kadar da narahat çok görünmür. Neden? Çünkü okuyorsan, ne bileyim, Spengler'dir, dediğimiz gibi, Toynbee'dir, Fukuyama'sıdır, yani neyse birçok bilim adamları bile deyir ki, ancak bunun üzerinde dayanır. Ve özellikle itiraf edinler ki, bizim korkumuz budur. Yani, ben demek istedim olur ki, burada Avropanın o gerçekti, ha biz Azerbaycan'da hala tutur, mesela integrasiya vs. Avropa'ya tutur. Benim de demek istedim olur ki, burada söhbət Rusiyanın, əgər biz Avropanı təmin edirsək, yeni deyirəm, burada söhbət Rusiyanı müdafiə etməməkdən getmir. Zaten Rusiyanın özü yarı, yəni Avropaya nisbətdə deyirəm, ha, Avropa xalqlarından müqayisədə Rusiya Türk və Müslüman dünyasına daha yaxındır. Vaxtilə əgər Rusiya Müslümanlara, xüsusilə də Türklərə və İranın üzəri, yaxud Azərbaycanın üzəri saldırı etmirsə, bu da daha çox Avropanın oyunları nəticəsidir. Mən belə bir qanaətdəyəm. Və Rusiya əslində ki, Rusiyanın böyüməsi və daha çox bu məsələlərdə olması burada biraz incələmək lazımdır. Yəni, əlbəttə ki, biz bilirik Rusiya, məsəl üçün, son, xüsusilə Azərbaycanın başına açılan oyunların, yəni Azərbaycan xəbər bir çox, adi məsələdir. Söhbət Rus yönetiminden gelir, idarecilerden gelir. Elbəttə ki, bunu bilirik. Ancaq, ne deyək, ağırlı düşünmək lazım. Məncə biz bilirik. Biz istəsək de, istəməsək de, Rusiyanın qonşu, ancaq Rusiyanın deyildir, bir şeyden deyik. Biz Rusiya Federasiyasından qonşuyuk. Biz Rusiya Federasiyasındakı ayrı-ayrı az qala demək olar ki müstəqil səviyyəsinə çatacaq respublikalar qonşuyu. Yəni Tatarstan olsun, nə bilim, Başqırdistan olsun. Yəni biz Rusiyada dedikdə mənim fikrimcə Rusiya ilə münasibətlərdə bu ümumiyyətlə bir çox məsələlər indirəkdədir. Biz ancaq Rus mənəsəsini geyirəməyə deyil, yəni Rus kimi anlaşılma əleyhini. Mənə elə gəlir ki, bax, mənim düşüncələrim budur yəni. Bu qədər. Təşəkkür. Bu məsələdə diqqətli olmalı yəni. Doğru. Daha çok gözünde canlaştırır, bence Avrupa'nın.
Ben eyni zamanda imumu aldım. Yani bugün bu şu an devlet programlarına bakanlar mesela en çok onun için neler yaptılar. Rus milleti var mı ya yok mu? Ve bu varsa eğer biz bunu ne kabul edelim? Ve Rus devleti varsa aslında yok. Yani özlerde milleti yok. Yani bir arası yoktu, bir millet gibi yoksa onda bu adı ortaya koyulmuş adın özü nerede var? Yani hala özlerden müayenleştirmediği bir form onun üstünde. Biz komple dayandık aslında. Ne diyorsun? Terim için hiç kendi sadece. Burada evvelden bir son meselelere bakmalı. Dünya birinci çok kötülü bir sistem altındaydı ve dünyanın görüştürülmesinde bir sorun ülkeler iştirak edildi. İngiltere, Fransa ve Almanya Cumhurbaşkanı Mübarizə Parıdı, Çar Rusyası ve diğer ülkeler arasında İspanya mesela bütün Amerika'nın kendisinin yarısını dinliyorlar ki. Nezaretini almıştı vesaire. Bu istikamette savaşlar gelirdi. Daha sonra dünyanın yeni merhalesi oldu ki üçlü dünya. Gel, hususen de Amerikanın rehberliğiyle değil, gel, ikinci dünya merhalesinden sonra ve karşısında esiri veya esiri oldu. Savaşlar farklı müstaviye geçirdi zamanla. Ve savaşların müstavisi değişip oldu medeni müstavi. Xüsusən elmi tərəqqinin inkişafından sonra texnoloji gəlişməyə başladı və növbəti etapda SSR-nin sübutu artıq labid oldu. Çünki xam mala dayanan, xüsusən də neft və qaz üzərində qurulan bir iqtisadiyyat bir gün neft və qazın qiymətinin aşağı düşməsi nəticəsində çöktü. Öz silahlarını təmin edəmək üçün resurslar olmadı. Artıq eseri dağılandan sonra Fukuyama deyilir. Fukuyama tarixin son əsərində bildirdiyi kimi tək qütlü dünya başladı. Artıq kapitalizmin təntənəsi və qərbi, xüsusən də Amerikanın hegemoniyası uzun süre davam edildi. Obama hakimiyyəti gəldikdən sonra, bir neçə il sonra BMT-də sıxışında dedi ki, artıq biz bütün dünyanın yükünü daşımaqdan imtina edirik. Dünya tək qütlü ola bilməz. Amerika tək dövlət kimi bu istiqamətdə çalışa bilməz. Dünyanın əhalisi gün-gündən artır. Xüsusən də ekoloji problemlərlə mübarizə istiqamətində Amerika tək başına qala bilməz və s. Qarşıda isə Rusiyanın artıq Yeltsindən sonra Putin gəlişi ilə güclənməsi prosesi başlayırdı. O cümlədən Avropanın Almanya tərəfində güclənməsi, öz valyutasının ilə və s. ilə və Çinin öz belə deyək, ucuz işçi qüvvəsinə söykənən bir iqtisadiyyatla tərəqqisi baş verir. Belə olan əsnada çox qütüblü dünyaya artıq keçir başlayır. Obamanın BMT-də çıxışından dərhal sonra bu istiqamətdə başladı və xüsusən də Avropa birinci buna can atdı ki, Amerika ilə paralel dünyanın idarə olunmasını iştirak etsin. Almanyanın başçılığı Avropa. Rəqabət o müstəvidə başladı. Baş verən proseslərdə bunu görmək olur. Və qərb dünyası demək olar ki, parçalandı. Bu parçalanmadan ən çox faydalanan da Rusiya olmağa çalışdı. Özünün keçmiş birliyi topuqları qərb eləmək istiqamətində cəhdlər göstərdi. Rusiya iki yerə bölündü bəhsinə. Bir köhnə generalların hələ də xammalar və silah və s. o istiqamətdə güclənməyə buna plastik güc, plastik power mənasında çalışdı. Bir də yenilikçi Rusiya elitası, onlar Avrasiyacılıq. Məsələ ondan ibarət idi ki, qarşı tərəfin bir mədəniyyəti var idi və o mədəniyyətə qarşı bir mədəniyyət qoymasa, yenə plastik metodologiya ilə inkişaf, sabah dünyada bir jalarda baş verə biləcək hər hansı bir dalğalanmayla məhv ola bilər. Ona görə ideologiya kimi Avrasiyacılığı seçmək həm də Çini və Hindistanı öz ətrafında birləşdirmək, o cümlədən keçmiş Sovet Respublikalarına bu istiqamətə verilmək Rusiyanın planı oldu. İdeoloji bazada bu təşkillənməyə başladı, gömrük itibarı və s. hamısına hesablanmış bir məsələlərdir. Xüsusən də Avropa ilə rəqabətdə, bu gün Avropanın müvazası, çünki Amerika'yı yüzü sata bilməz. Dünən Obama çıxışında dedi ki, Rusiyanın qarşısında
durabilirlik dəyikliklidir və Amerika gələrinin hamıqlar. Bir sözlə, Avropaya deyirdi ki, yəni sizin bizlə rəqabət aparmaqdansa, hələ Rusiya vurdun, sonra baxar. Məsələ əslində duran faktorundan ibarətdir ki, fərqli ideologiya olmayacağı təqdirdə və ya fərqli fikir olmayacağı təqdirdə, xüsusən də o ideologiya və fikir insanların mədəni səviyyəsindən təsir eləməyəcəksə, o ideologiya və fikir insanın bir fərd kimi Avropada yaşayan insanla ən azı bərabərləşdirməyəcəksə, o süquta məhkum. Biz bugün, məsələn, Dəyərli bəy bildirir ki, Türkiyədə Avropaya inteqrasiya və istiqamətində baş verən problemlər, bütün problemlərin kökündə Türkiyə cəmiyyəti dindar, məsələn, İranda dövlət dindardır, cəmiyyət dindar deyil, Türkiyə cəmiyyət dindar. Türkiyənin yarısı oxumağı yazmağı bilməyən və ümumiyyətlə dəyər nədir, bugün qız uşağı nədir, məktəb nədir və s. Burada qalmış insanlar, onlar heç nə mənimsəmədilər ki, İstanbulun mərkəzi yalnız o dəyərlərdir. Buna görə yamsılamaq, yamsılamaq deyil məsələsi biraz fərqlidir və Türkiyədə ilk dəfə bələdiyyə seçkilərinin demokratik olmasına bir dənə hadisə səbəb olur. Bir dairədə seçkilər elə saxtalaşdırılır ki, 50-ci illərdə, həmin dairədə namizədə xeyirlə bir səs çıxır. Namizəd də götürür vaxtadan, gəlib bütün hamını öldürür. Məhkəməsində deyirlər ki, niyə öldürdünüz o namizədə, yəni o saxlaşdırmaq edir. Deyir, mənim qarımla gəlmişdim seçki. Siz deyirsiniz, mənim qarımla başqasına səs verir. Yəni, bu səviyyədə saxtalaşdırma olmaz. Yəni, arvadımın səsini orada saxtalaşdırırsınız. Yəni, bu namus qeyrət məsələsidir və s. Yenə namus qeyrətdən bax, dedilər ki, sonuncu bələdiyyənin demokratik seçki edəcək və s. Bu, Avropanın özünün bugünkü vəziyyəti gəlib çıxmasında da heç də, belə deyək, kimisə təsirləri olmadı. Xristiyanlıq artıq süquta uğramağa başladı. Bugün də eyni vəziyyətdə İslam dünyası mədəni möhtəyəməsə. Və Rusiyanın yarısında da bu problem mövcuddur. Cəhalət problemi. Ona görə Rusiya daha çox imperialist şüarlarla Avrasiya çalıqlarına çəkir. Düşmən göstərərək, qarşı tərəfi düşmən göstərərək, onları məhv eləməyə çalışan tərəf kimi göstərərək insanlarına yürürlərək çalışır ki, biz böyük varlıq, böyük mədəniyyətimiz var və s. daha çox keçmişi qabardaraq insanlarını. Bu da məğlubiyyədə ilə gəlib çıxaracaq, məğlub olacaq. Çünki bir insanın keçmişlə fəxri olması qarnını doydurmur və ya ümidlər gətirmir o insana və onlar real üzləşdikdə yenə də qəlbə uzacaq. Bugün Rusiyanın qəlbin qarşısında ilk dayanmağının, müəyyən bir müddət ilk dayanmağının səbəbi dünyanın çox qütüblü bir sistemə keçməz periodunda Avropa ilə Amerika arasında yaranmış problemdir və arada unutulan Çin, Hindistandır. Hindistanın qərbə qızıqı Pakistanı görədi ki, xüsusən Amerika Pakistanı dəstəkləyirdi və bir çox məsələlərdə Hindistanın zəifləməsini gətirib çıxarıb. Çinin problemləri daha qlobaldır. Çin öz əhalisini yerləşdirməyə yer axtarır. Rusiya boş torpaqlar, Sibir və s. onun üçün çox əlverişlidir ki, insanlar köçürsün, orada canıb darsın bu adamla. Artıq hava problemi başlandı, dəniz hava kurulandı, dağdan yığırlar, gətirirlər, saxlılır insanlar və s. Ona görə bu, əslində yenə Rusiyanın istifadə elədi. Boş torpaqdır, kömürdür, qazdır, neftdir, tarixdir, qürurdur və s. Amma əhalinin böyük şəriyyətinin müsəlman olması farklı var. Xüsusən Avropaya qaçmağa meyilli olmayan əhali, dayanıqlı olan və nəsli artan əhali. Müsəlmanlıq bu, Rusiyanın qorxusu və ona görə Suriya işini və s. tərkibində müsəlmanların döyüşməsində çox maraqlıdır və bütün müsəlmanlıq çağırır, o da görürsün ki, bunu həm İngiltərə edir, Avropaya edir, Rusiya ölkə təmizlənsin. Belə mənim deyəcəklərim bundan ibarətdir və bir məsələni də sonunda xüsusən qeyd edirəm ki, biz ki, bəzi məsələləri real qiymətlərdir və o məsələlər ki, nə Avropa, birdən bir Avropa olmayıb və intibarı haradansa götürməyib, Marsdan kimsə gəlməyib, onlara nəyəsə izah eləmir, özləri gəlib, bu səviyyə çatırlar. Amerika Avropadan götürür və inkişaf yaşayır. Hətta bunun simbolikası var idi.
Fransa'dan aldıkları azadlık mənşəlini yok olur. Simbolunu sevdim, Amerikan simbolunu sevdim. Daha sonra o cümleden Gürcistan'da, Filsin mərkəzində, Ukrayna'dan gələn simbol, Avropadan gələn simbol. Ki Avropadan dəyərlərin götürülməsində başlanğıc növbədə, məsələn, Azərbaycan üçün. Azərbaycan üçün daha rahatdır, çünki Azərbaycanda Türkiyədən fərqli olaraq cəmiyyət dindardır və çox da qalmıyor hələ, belə deyək, Məhəmməd Peyğəmbər yazısında. Biraz gəlişir, Sovetlər yazıları arasında biraz daha çox elmi tanış olabilirlər. Orta məktəb təhsil səviyyəsində olsa belə, bir tərəfli olsa belə. Ateistlərin ölmədiyini görürlər. Sonradan 80 yaşında qədər yaşayan ateist görürlər. Sonradan da dindar olduğunda həcə gedir və s. Bunların hamısı görürlər olacaq insanı. Daha qabaqda, nəyi Türkiyə insanı. Ona görə biz Türkiyənin bizdən qabaqda olduğunu deyə bilmərik. Türkiyə heç Avropa üçün də böyük bir və yaxud da qərb üçün böyük bir problemdir. Türkiyənin çox ciddi problemləri var və parçalanma çox lağım olan bir ölkədir. Və çox böyük ihtimal ki, ya vətəndaş müharibəsi olsa, Ərdoğan diktatorluğundan sonra, ya da parçalanacaq Türkiyənin başqa yolu yoxdur. Ərəbləşir günü-günündə. Mədəni, iqtisadi və sosial, siyasi, iqtisadi və mədəni sosial sahələrin birində heç olmasa inkişaf başlamalı ki, digərlərinə sirayət etsin. Bu sahələrin heç birində inkişaf başlamır. Hansı ki, Avropada mədəni sahədə başlayan inkişaf siyasi tərəqli var idi, amma mədəniyyət boş idi. Bu siyasi də bir idi, hərbi siyasi idi. Ona görə, mən qətiyyən hususiyyəsində qarışmıram fikrin ki, bütün Avropanın dərdi Türkiyədir. Avropanın dərdi Bangladeşdir, daha çox mənim ki, Türkiyə. Avropanın dərdi Afrikadır, mənim ki, Türkiyə. Çünki viruslar gəlir oradan, oradan problemlər gəlir, terrorist yetişir və s. Yəni, dünyanın problemləri daha fərqlidir. Hər bir insanın ömrü çox uzun deyil ki, o düşünsün. Yəni, artım səviyyəsində gəlincə də Çinin və Hindistanın, sonra Hindistanın əhali sayının artımında çox böyük problemi var. İslam dünyası nə qədər inkişaf edəcək, hələ ki, yaxın müddətdə gözlənilir. İslam dünyası elə bir hala düşməlidir ki, Hristiyanlığın son mərhələsi artıq hamı bir gəlməli ki, vəziyyətdə düşünməli ki, neyiniyək, İslam aparaq qoyaq məhzibə gələk həyatımızı yaşayaq üzərdək. Yəni, bu anlayış gəlməyənə qədər bir qəsib var orada. Səbətlər və gömüzüyürsən bu hissəsində, yəni. Buyurun. Gömüzüyür bu hissəsində. Mən fikir deyim. Dilməli sən. Mən vəziyyətə biraz fərqli baxıram. Nə mən? Bir ümumiyyətlə dünyada baş verən prosesləri, dünyanın bu verdiyi yer müddəsində ortaya çıxan məsələləri müzakirə edəndə həmişə başqa-başqa xalqların və başqa-başqa dövlətlərin mənafiyyindən elə bir sanki çıxış edir. Amerika bunu istəyir, kim bunu istəyir? Yəni, reallıqdır əslində. Mövzu Mövzu Avropa, Avrasiyasılıqdan mövzu, Güney Azərbaycan, Güney Azərbaycan deyil ki, biz onunla. Amma mən istər Avropa məsələsində, istər Avrasiya məsələsində, Azərbaycanın mənafiyyə baxımından yanaşmaq tərəfdarıdır. Yəni, Avropaya inkeliyyatı və yaxud Avrasiyanın münasibətləri gəlişdirmək Azərbaycana nə verə bilər və bunlardan hansı bizim üçün daha sərfəlidir. Yəni, Avropaya münasibətləri, mənim fikrim, bayıq mənim fikrindən nisbətən yaxın olsa da və sizinlə də ortaq nöqtələm olsa da, Ramin Bəyinkindən bir az fərqləri. Ramin Bəy deyir ki, məsələn, tutar ki, Avropa Marsdan gəlməyirdi, ona əvvəldir. Amma Avropalılar özləri, tutar ki, o fransız və ingilis inqilablarından qabaqçı bir maarifçilik hərəkatı, ondan qabaqçı renesans hərəkatı ki, əsasən İtaliyadan başladı, İtaliyada İspaniyadan başladı, daha doğrusu İspaniyadan başladı. Avropalı tədqiqatçılar özləri bu intibahı nəyin sayəsində yarandığını çox net şəkildə öz təhlillərində ortaya qoyurlar. Yəni, Kardova mədəniyyətində tanışlıqdan yarandı. Kardova neydi? İspaniyada İslam əlaqəsinin bəli tərkib hissəsidir. Məhz İslam mədəniyyəti ilə təmas onlarda bu şey. Niyə görə? Çünki o dövrdə İslam mədəniyyəti Avropa mədəniyyətində çox yüksəkdir.
Ve İslam medeniyeti, yani Türk İslam medeniyeti, hilafet medeniyeti, 17. esre kadar aslında. Bakın ki Avrupa'nın süratle inşaat edildi, bizde bir tormozlanma yaratmıştı. 17. esre kadar hele de Avrupa medeniyetinden, hem teknoloji bakımından, diğer bakımından üstünde. 17. dolar geçtiler. Artık 16. esrinde başlamışlar deniz sahilerini geçmeye, bu denizlerde o yarılmacılık, Portugallar, İspanlar, sonra İngilizler. Yani tam da öyle değil. Şimdi Avrupa, Avrasya ideyası var ya. Yani indiki şekilde, yani onun tarihi uzundur. Yani siz de dediniz, feydeleriz, kimden haklı ve her işiniz haklısınız. İndiki dövrde bunu ortaya atan esas Putin olmaz, Nazarbayev olmaz. Putin destekleri. Bunların her ikisinin Avrasyacılık ideyasına bakışı birbirinden farklıdır. Türkiye ülkeleri açık şekilde hilafet diyebilmeyin. Evvelinde o yeni Osmanlıcılık dediği gibi Nazarbayev de açık şekilde Turancılık deyip evvelinde bir Avrasyacılık terimini atmış. Ama şimdi artık açık şekilde değil. Avrupa, yani pasyonarlık nezeresi var ve tarih gösterir ki hiç bir inşaat evveli değil. İnşaatın en son noktasından sonra mütlak tenezzül gelir ki biz bunu Avrupa'da görürük. Belli, faktör ki bunlar gelmediği için özünün inşaatın en yüksek noktasına fakat aynı zamanda Avrupa cemiyetinin esasen cemiyetin nüvesini teşkil eden ailelerin çökmekte olduğunu görürük. Yani aynı cinsli evlenmeler. Mesela ben özüm Hollanda'da yaşıyordu. Şimdi içinde kaybettim Almanya. Orada özüm müşahidelerim. Ehalinin her üç neferden biri kişiyle kadınla evlenir. Diğer üçte biri. Ümmetle evlenmek istemiyor. Normal hayat yaşıyor. Kadın kişiyle sadece görüşürler. Yani evlenirler, aile kurdular, uşaklısı. Vatandaş. Ancak üçte biri evlenir. Ondan uşağı istemir. Ve neticede işçi kuvveti çatmadığı için Asya ve Afrika ülkelerinden emigratların gelişine, yani kara işçi kuvvetinin gelişine özleri imkan yaradılır uzun müddetti. Ve neticede etnik ve dini tertip sürekli değişmeye başlıyor. Yani Avrupa ülkelerinin hamısında bir Müslümanlaşma gelir ve Asyalaşma gelir. İngiltere'de ahali içerisinde Müslüman, Bangladeş ve Pakistanlılar önemli bir seviye çatır. Fransa'da Arablar önemli bir seviye çatır. Almanya, Avusturya, İsveç'le, Lüksemburg, tabii Türkler artık önemli bir güce çevrilir. Yani Avrupa yani bir cemiyet olarak sübuta gelir. Ve gelen emigrantların da uşağları bakmayarak öz dinlerine ve milli adet enerjilerine tam sağlıklar ve onları asimilasyon etmek mümkün değil, onların üniversitelerinde olur. Hem de o yüksek ilmi Avrupalılardan eksilir. Yani Müslüman diyen de belli. Sen Afrika'daki Kenya'da yaşayan Müslümanı nezaret tutabilirsen, bugünleri tutar ki Amerika'nın ve Avrupa'nın kabahçıl en tersin mühendiselerinde büyük bir profesör, akademikler gibi mesela laboratuvar olmasa onlar da lezzet edilir. Yani İslam dünyası diye bunları ümumilikte görülmüş lazım. Şimdi gelir gene de Avrasya meselesine. Biz Azerbaycanlılar Avrupalıyız yoksa Asyalıyız. Coğrafi bakımdan biz Asya'da yerleşiyoruz. Geopolitik bakımdan belki dünya Avrupa'nın bir terkip sesini bir derdi edilir. O da kara gözümüze, kara kaşımıza aşık olduklar. Yani esas sebebi ne? Nefti ve o gelecekte Orta Asya geldiği sebeple Avrupa'ya taşımak için bir körpü olduğunu bakımdan Avrupa en azından özüne de gösterir ki biz de Avrupa'dayız ve biz Avrupa'dayız. Yani bu iyidir. Ama gözümüzün kapağında Türkiye var. Neçe iyidir Avrupa'ya girmesi ve Ramin ben hemen razı değilim. Yani standartlar bakımından Avrupa'ya bizden çok çok yakındır. Fakat onları hiç yakına bırakmıyor. Özlerini sırf Hristiyan kurdu kimi aparlar. Ve bizim de oraya girmeyi perspektifimiz yoktur.
Ve olsa da, olsa da. Yani sen Cilent'te sadece cil mi var? Böyle sen bir iktisadiyatı yaşatamazsın. Bizim standartlarımız onların pazarında rekabet gücüne malik olan standartlar değil. Biz orada nektar başka mesela hatta meyve teremezin onlarda uzun yüksek standartlar var. Bizim meyve teremez pazarçılığımız, marketingimiz onların taleplerine cevap verir. Onlar mesela ya Türkiye'den alıcılar bunu ya özlerinin bu ayrı ayrı ülkelerde bulunanlar şirketler var oradan aslında. Şimdi Avrasya meselesi. Evvela bir Türk milleti olarak biz Avrasya. Yani Avrupa'da yaşayan Türkler var, Asya'da yaşayan Türkler var. Yani bir millet olarak biz Avrasyalıyız. Coğrafi bölgeden başka Türkler, Bulgaristan Türkler var, Yunanistan yaşayan Türkler var, Türkiye'nin gel, İstanbul'dan gelecek hissesi var. Avrupa Türkleri değil. Bize bu yakın. Fakat, fakat niye biz Avrupa'ya hep meyledik, müstediğinden sonra? Çünkü Rusya tehlikesinden korunmak zor. Gerbil desteğini kazanmak zorunda ve aynı zamanda yegane satabileceğimiz şey nefti ve neftin Rusya'nın nezaretinde olmaması için, onun arazisinden geçmemesi için, alternatif şey gitmek için biz gelme bu sırf emektaşlığı etmeye mecbur idik ve bugünlerde onu tamam etmeye mecbur. Fakat geleceğindeki Turan perspektifi ve Türklerin Avrasyalı olması ve bu istikamette artık büyük adımlar atılıp, yani bu parlamentler asambleyesinin yaratılması malacı mesele değil. İlk adımdı, önemli adımdı, özünün bayrağı dediği. Bir de helalik, böyle değil de amor bir şeydi. Ve en sevindiricisi oldu ki aslında Bakü'ye aldı, onun paytaktı. Ve bunu değişmek çok çetin. Gelecekte Aslan'a geçsin, İstanbul'a geçsin. Artık bu oturuştu. Yani sen bu tarafı meylediğinde, gelecekte kurulacak büyük bir birliğin lideri kimi ortaya çıkmak perspektifi bu arada. Orada çıkanda sen sadece bir yetim müstemlekesin Avrupa'da. Bak neresi günler bizim menafelerimiz Rusya tehlikesinden korunmak için Avrupa'nın sırf emektaşlığı talep ediyor. Bu bir menalı. Aynı zamanda şimdi gelin bakıp böyle tesevvür edeyim. Güya bizim de Avrupa, Avrasya birliği yarandı. Ve biz de onun terkip hissesiyiz. Azerbaycan'da derhal en azı kent tasarrufatı suretle inşa edildi. Niye göre bizim Berber kentimiz Rusya büyük pazarı, Kazakistan büyük pazarı. Öz meyvelerinin, terevesinin filanı satmalı pazar elde. İkincisi, bizim hiç malını hiç yere satabilmeyen kırda kırda sefler vardır. Sabahlar var filan. O standartlarla Avrasya, kurulmak için Avrasya ülkelerinin ya da belediyekler, MDB ülkelerin standartlar tekrardan eğilir. Sen öz bu listeyi salabildiğin malı Avrupa'ya satabilmeyiz. Çünkü Avrupa standartlarından çok çok aşağı. Ama bunlarla eğilir. Ben sence de başlıyorum. Ne? Pazarlara bizim saçmalıyız. Yok ben bilmiyorum ki. Hem de öyle kadar onlar da standartı bizden geldi. Pazar aklına abi. Çünkü de yani kalkıcı. Kalkacağız, kalksın, geçsin oradan. Avrupa'ya, Avrupa'ya. Yolu çok gelecekten de aşağı. Bugün, Bugün, Türkiye bunları yavaş yavaş en Osmanlılar dönümünde olduğu ve bunu tuttuğu kalpte İslam dünyasının lideri olmak istikametinde bilir. Ve o siz Avrupa'da filosofları aldık şey, deyirler ki Pan-İslamizm gelir. Siz anladın Pan-İslamizm bir istihbar edin. Belki o gelir. Günümüzün reallığı. Günümüzün reallığıdır. Ve ben saymıyorum ki bu neyse asanlıkla mehvedilecek bir harekat. Çok büyük bir harekat. Ve dünya artık değişir. O çok kutuplu dünya meselesi. İkinci Dünya Müharibesinden sonra kurulan bu nizam ki var. BMT'ni yarattılar. Cemi 5 tane devletin veto gücü var. O bilir 5 tane sene müstemlekesi kararın gücü. Yani karar kabul olur. Bu 5 tane ülkeden hangisi veto verebilir. Bunlar kim idi? İkinci Dünya Muharebesi'nde galip gelmiş
dövlətlər. Bunlardan Rusiya artıq o güclə deyil ki, bu 5 dövlətdən biri olsun. Amma hüquqi nöqteyi nəzərdən hələ o statusunu saxlayır. Və artıq həmin böyük dövlətlərin özləri bu nizamı pozurlar və o qanunlara tabi olurlar. Bunun birinci Amerika ilə, Rusiya ilə İraqa girərkən Təhlükəsizlik Şurası qərarı olmadan girdi, özü istədiyini də eləndi. İngiltəri ilə bilirdi, ikisi də Təhlükəsizlik Şurasını. Bu illər həmin işi Rusiya görür. O Təhlükəsizlik Şurasının BMT-nin qərarlarını qəbul olmuş beynəlxalq hüququ çeynəyərək, sıxıraq alaraq Ukraynada öz işini görür. Halbuki, məsələn, onların da özünə görə haqlı olduqları tərəf, onlara görə haqlı olduqları tərəf bir şey var. O nədən ibarət edir? Yəni, bu böyük dövlətlərin öz aralarında danışdıqları bir şey var, razılaşdıqları bir məsələ var. Əgər, tutaq ki, bu neft xətti kəməri, mənim neft kəməri, yəni Rusiyanın nəzəri, Ukraynadan keçir, Ukrayna mənim nəfiz dağlar. Azərbaycanın neft kəməri məndən keçmirsə və Avropa kapitalı ilə Amerika kapitalı ilə bu sizin nəzarətinizdədir. Bu, bunlar arasında razılaşdırılmış məsələdir. Və qərb Ukraynaya əl vurdu. Yəni, Rusiyanın özünün bütün dairəti sahibdir şeyə. Yəni, bu başqa-başqa məsələlərdir. Və bu işləri qərbdə başlayan proses, yəni etnik tərkibin sürətinin değişməsi, dini tərkibin değişməsi Rusiyadan da başlayır. Yəni, statistikaya baxırsaq, məsələn, 2012-ci ildə, Avropada daha dəhşətli vəziyyətdir, Rusiyada nisbətən yaxşı olduğu üçün Rusiyadır. 2012-ci ildə Rusiya ordusunda xidmət edən əsgərlər sayında müsəlmanlarla qeyri-müsəlmanların sayı bərabərləşir. Necə bərabərləşir? Burada uşaq yoxdur, burada uşaq var, azdır. Yəni, bu nə deməkdir? O deməkdir ki, əskərlikdə 18 yaşla 20 yaş arasında olan uşaqlar xidmətdir, gənclər xidmətdir. Bu o demək oldu ki, 18 yaşla 20 yaş arasında olan Rusiya vətəndaşları içərisində müsəlmanların, qeyri-müsəlmanların sayı 50%. Aşağı yaşlara getdik ki, müsəlmanlar ki, 60-a, qədər aşağı getdik, 70-ə filana çatır. Amma qocalara doğru getdikdə təbii ki, əksinə. Və bu illəri Rusiya pensiyonerlər ölkəsinə və pensiyoner olmağa layiq olan adamların həddin artıq çox olması ilə fərqlənən bir dövlət ki, Avropada olmuş. Yəni, müəyyən faizlər var. O faizi keçəndən sonra iqtisadiyyat onu şey eləyə bilmir. Və məcbur emigrant qəbul edir. Və Rusiya da emigrant qəbul edir. Bir yandan bir şey, radikal şeylər çıxır. Milliyyətçilər, rədd olsun taciklərə, rədd olsun Azərbaycanlılar, rədd olsun şeylər, orada da həmin şey. Amma, qardaş, Rusiya işçi qüvvə lazımdır. Rusiya bunu deyir cəmaat səviyyəsində. Amma, yəni o tacik, özbək, nə bilim, Azərbaycanlı gəlməsə, bunun onsuz da çökmək ərəfəsində olan iqtisadiyyatı bir gün içərisində çökür. Bəlkə beləniyək, onu bir qalacaq. Yaxşı, neyse, mən qalacaq. Bu görə hələ bir fikrindəsin. İndi sənə fikrinlərdə biz hər olmalıyıq, Avrasiyada olmalıyıq, ya Avropada olmalıyıq. Bir deyil. Məsəl üçün, Fahir fikrinlə dedik ki, daha yaxşı orada olmalıyıq. Deyək ki, Avrasiyada. Mən dedim ki, qısaca deyirəm, mən dedim ki, bəyək dedik, Avrasiyaya Rusiyanın öz baxış ola bilər məsəl üçün, Qazaxıstanın öz baxış ola bilər. Bəli, bizim dediyimiz, mən təbii ki, mən, necə deyərlər, Türk müsəlman aryalındakı bir Avrasiya birliyinin tərəfdarıyıq. Yəni, bizim net kəmərlərimiz Rusiyadan keçmədik. Qərbdən bağlı olduğumuz üçün. Avrasiya cümlələr təhlükəli deyil. Biz sizə övçətdən arasını atıq. Yox, tamamlanmışam. Rahmin bəy dedi ki, İslam sükuta gedir, o sən Hristiyanı sükuta gedir. Yox, mən tam əksin. İslam pasiyanardır və pasiyanarlığın qanunu var. Pasiyanarlığın ilkin mərhələsində o yüksəliş özünün vəhşilik dövründən keçməli. Biz də bu vəhşiliyi görürük. Artıq qərb vəhşilik. Ondan sonra gəlir, mədəniyyətləşmək və sonra o mədəniyyətin ən son müddətindən çatanda ki, islahlarıdır bir vaxt. Mədəniyyətin ən yüksək ölçüsü çöküş başladı. Zaten eyni şeydir. Hə, yox, yəni orada... Vəhşiləşdir, sonra deyirlər ki, yəni anam var. Yox, indi vəhşiləşdir. Yeni qalxışdır,
Necə ki, vaxtın Avropada botlar, mənim planlar, barbarlar döyülür. Bu da ilkin məndir. Ama bu pasiyonlar bir yüksəlişə gedir. O bizim köküşə gedir. Nəsə, başqa bir adamla qodamışsın, bu bir adam bile bile nakara bir fikir. Ramil Bey çıxışında bu inkişaf, cəmiyyətin inkişafı və geriliyin əsasına toxundu və əsas üstünlüyü verdi əhalinin dinə meylinə. Amma əslində isə mənim fikrimcə, hər bir dövlətin inkişaf göstəricisi onun əhalisinin dinə meyil etməməsi ola bilməz. Yəni, əhalinin ümumiyyətlə ictimai şuur, milli şuur bu inkişafın son məqsədi ola bilməz. Bu hələ son məqsəd deyil. Milli şuur varsa, tutaq ki, bu hələ inkişaf göstəricisi deməkdir, bu vasitədir. Son məqsəd milli şuur ola bilməz. Son məqsəd nədir? Ümumiyyətlə, dövlətlərin, ölkələrin əsas inkişaf göstəriciləri bilirik ki, 10 iqtisadi göstəriciləri. Ümumi daxili məhsuludur, adam başına düşən ümumi daxili məhsuludur, ümumi daxili məhsulun strukturudur, orada sənayenin, elm tutumlu sənayenin xüsusi çəkisidir. Bugün əsas dünya ölkələrinin inkişaf göstəriciləri budur. Bu göstəricilərə görə, yəni sadaladığım göstəricilərə görə Türkiyə bizdən çox çox fərqlidir. Məsələn, sənaye, Türkiyə sənayesi ilə Azərbaycan sənayesi müqayisədir. Türkiyədə artıq ümumi daxili məhsul son ildə az qala bir 7-8 dəfə artıb. Bugün Türkiyənin ümumi daxili məhsulu artıq illik ümumi daxili, nominal ümumi daxili məhsul 1 trilyona yaxınlaşır. Bu elə belə göstərici deyil. Halbuki AK Partiya gələn vaxtlarda hardasa 200 milyarda yaxın. Artıq 1 trilyona yaxınlaşır. Yəni, və digər, müasir dövrdə digər göstəricilər, iqtisadi göstəricilərdən başqa, siyasi inkişaf göstəriciləri, dövlətin də demokratiyanın inkişaf səviyyəsi və hüquqi dövlətin, yəni dövlətin nə dərəcədə hüquq olması, qanunların nə dərəcədə işləməsi məsələsi, bu əsas göstəricidir. Bu məsələdə də Türkiyə bizdən xeyir verəlidir, yəni müqayisə olunur. Yəni demokratiyada hüquqi dövlət məsələlərində də Türkiyə bizdən xeyir verəlidir. O ki, qalda əhəlinin o dinə meyil etməməsi məsələdir. Din ayrılıqda mürtəcə bir amil kimi qəbul oluna bilməz. Din o vaxtı zərərli olur ki, hansı inkişafa, sadaladığın inkişaf göstəricilərinə mane olur. Nə vaxt ki, din bu inkişaf, iqtisadi inkişafa, siyasi inkişafa, demokratik dövlət quruculuna, özü dövlət quruculuna nə qədər din, əgər mane olursa o dərəcə, mane olduğu qədər zərərlidir. Dinin, yəni o sərhədlərdə qorunarsa dinin elə bir zərəri yox. Əgər din bu inkişaf göstəricilərinə mane, inkişafa mane olursa o zərərlidir. Yəni fərdi olaraq əhalinin dinə tutaq ki, meyil eləməsi bu istənilən halda zərərli bir günsür kimi qəbul edilmək olmaz. Yəni o Ramın bəyən o fikrinə razı deyiləm ki, Türkiyə bizdən geridədir, yəni bu... Yox, indi geridədir demirəm. Şanslar var bundan, Türkiyə bizdən. O bağından da hesab edirəm. Çünki, yəni, sadaladığım məsələlərdə, demokratiyada, hüquqi dövlətdə, sənayenin inkişafında, elmi texniki tərəqqidə, yəni Türkiyənin üstündə var. Bəli, tekstil deyilməyik. Yəni biz... Necə? Biz tekstillə zaten o... Tekstil yox. Hansana öyle inkişaf edeyim. Görəsiniz ki, insanlar cahilliyə doğur. Bəli, onu razıyam. Əgər artıq din cəhalət səviyyəsində keçirsə, artıq inkişafa qarşı. Mən bir ay bundan öncə elə demişim ki, üçün üçün yaşamaqla olmaz. Orada bir üç ay, dörd ay yaşa görəsiniz falan. Xeyr. Burada bir incə məsələ var. Türkiyədə problem var, biz deyirsiniz. Ancaq bu problemi kim yaradır, ona baxmaq lazım. Siz var da niyə belə edirsiniz? Bizim mövzumuz söhbət Avrasiyadan gelir. Eğer Türkiye ile dünya seviyesinde Türkiye ile bağlı bir mübarizə olsa, ondan bu söhbətləri eləyərdik. Türkiye'nin en azı, en azı,
bütün gösterdiler. Bizden hiç o ayıptı Azerbaycan'la Türkiye'nin mübahisi edemez. Çünkü demokrasi deyilen şeyin olanı en azı 19. asırdan bele gelen bir sistemi var. Bizim hala orası çatmağımızda çok var. İki tane üçüncü halini çıkıyor orada tependen yumru boyu batırlar. Bal bal bağlan partiyalar var, çıkıyor sözüm değil, televizyası var falan. Bunlar şimdi diyor. En azı Azerbaycan'ın bütün jurnalistlerini yıvasan Türkiye'nin bir jurnalisti seviyesinde değil. Profesörlerini, alimlerini yıvasan onların bilir seviyesinde değil. Hamısı gelip falan yerde Amerika'da, İngiltere'de, Fransa'da esir alıp orada doktorantlar, müdafiye edilmiş insanlar hiç şey gelmiyor şeylere geliyor. Bizim mevzumuz Avrasya. Avrasya'yla bağlıdır ve birbirimize de cevap vermiyor. Her fikrimiz dedi. Burada gayri adına var. Yok, cevap vermek de normal. Yok, olsun. Yok, belki olsun. Diskusya olsun. Avrasya güzel. Başa düştüm, onu ben eylemedim. Yani biz öğrenebilmedik ki. Bir mevzu, bir mevzu, bir mevzunu koyuyor. Tamam, Cedriye'yi aralara mevzu kalır kenarda. Söhbet bundan Avrasya denilen bir sistem. Belki dedi bu, Nazarbayev tarafından ilerle atılmış ve Putin tarafından da güya kabul olunmuş bir şeydi. Onu diyorsun bana. Doların hamısı iflasa uğrayacak. MDB denilen şey de iflasa uğrayacak. Avrasya denilen şey de iflasa uğrayacak. Bunlar iflastır. Eğer Putin bunu evlerden koysaydı, Avrupa'nın bu da bütün Slavyanların hamısı artık Avrupa Birliği'nin üzvüdür. Avrupa Birliği'nin üzvüdür. Yani uduzu, Rusya uduzu, tek kaldı. Neynesin? İster istemez yine o çatırı getirip verinin ola. Lardoğlu'ndan apardığı siyasetidir. Ha, Türklerle Ruslar ittifak yaradı, federasyon yaratmalıydılar. Nihayet Lenin dedi ki, Cenab Velidov siyasetle medeniyeti birbirine karıştı dedi ve mukavlanı bir dağıttı. Bunlar tarihi şeylerdir, belli şeylerdir. Rusya tehlani. Fak budur. Rusya bütün yer üzerinde tehlani. Pardon özüne bir destek tapsın. Tabi olarak Avrasya şeyini kabul edecek ve buradan da maksadı yine Orta Asya yani Türkistan'ı. Buradan da Kafkaz'dan Azerbaycan'ı, Gürcistan'ı ve Gürcistan'la muharebeyle bile orada şeyler değil ki. Musul da Ermenistan artık onundur. Oraya ortaya değillermez, bu kadar da temin etmişlerdiler. Rusya tehlenir yeryüzünde. Ve buradan da çıkış yolu yoktu mu? Ölür. Rusya ölür. Avrupa'da, Avrupa'da ölür. Avrupa çöküp artık. Avrupa hukuki sistemleri var, buna hiç kimse diyebilmez. Kanunları var, tabii. Biz onlardan öğrenmeliyiz, tatbik edemeliyiz. Çok güzel kanunları var. Yani insan haklarıyla bağlı ama onların insan hakları kanunları da özleri içindir. Bize ait değil. Kırır, istenilen yerde ne oyun çıkarır, gödür. İnsan hakları ise İran'daki İran, insan haklarını müdafiye edersin. Ben niye ile? Çünkü neden ona gelir lazımdır ve öz kalbinin de insan hukuklarını çok yüksek seviyede koruyor. Çok özür isteyeceğim. Rusya çöşür. Avrupa ümumiyyətlə çöşməyə gedir. Avrupa yeni təkə axtarır. O təkələri də Afrikadan gətirir, nə bilim, İslam ölkələrindən gətirir. Yeni bir ailə oradan artım yaratsın. Ölüb, Fransa ölüb. Fransanın bu saat baxsa 90% zəndi çıxacaq. Ərəb yox, həqiqətdir. Bunlar çöküblər. Sadəcə olaraq dövləti o qədər sistemli qurublar ki, ora gedən köpəyalı zəndi də, Ərəb də artıq Fransız kimi özünü aparır. Sistemi düz gruplar. O bəli, onlar dövlət sistemini o qədər mükəmməl düz gruplar ki. Türkiyəyə baxırsan, dövlət sistemini düz qursaydılar, Kürdünlə Türk bir-birinə qardaş edilər, niyə bir-birini qırır? Demək, dövlət sistemini düz qurmamışız. Buna görə də Avropada gelir işinə, narahat olmuyor. Ümumiyyətlə, yer üzündə pasiyonarlıq deyilən anlayış bəydədi, Türk pasiyonarlığını artıq 21. əsrdə göstərəcək. Mütləqdir bu. Heç biz istəsək də, belə çıxışlar eləməsək belə, bu proses gedəcək. Zamanın tələbidir. Ərəb pasiyonarlığında hiss edirsiniz. Təbii, təbii. İslam pasiyonarlığı. Bəy, Ərəb, Ərəbləri biraz qarışılmıyor. Türklərlə Ərəblərdə fərq çoxdur. Ərəblər Qurana görə Ərəbləşiblər. Onlar etnik olaraq Ərəb deyillər. Misirli Ərəb deyil. İnanın bu, həqiqətdir bu var.
Elcezahirli Ərəb deyil, Mərakeşli Ərəb deyil. Bunlar bilirlər öz tarixlərini, bilirlər. Yamanlı Ərəb deyil. Yaman mədəniyyəti o ərazinin ilk böyük mədəniyyətidir. Amma Ərəbləşir, Quran onları Ərəbləşirir. Amma türklər elə deyil axı. Türklər elə deyil. Bir-birinin o qədər qaynayıb qarışıblar ki, türklər qaynayıb qarışması etnik qaynayıb qarışmalıdır. Azərbaycan türkü ilə, Orta Asiya türkü etnik qaynayıb qarışır. Səlcuqlar gəldi, oturdu burada, bizlə yerli xalqlarla qarışır. Ərəb elə deyil. Ərəb dilə görə, dinə görə Ərəbləşiblər. Buna görə də pasiyonlardır, amma özünü artıq Ərəb hesab edir. Tarı, bitti. İstəyirsən onun etnik təsibi nə olur olsun, hamısı özünü Ərəb hesab edir. Bir dənə Fələstini müdafiə edə bilmirlər də, bax. Bir Fələstini 40 ildir Ərəb kimi müdafiə edə bilmir. Ərəb şeyhləri şirlənir öz üçün. Səud ailəsinin, əslində əsl Ərəblərdir də, Ərəbistan şeyhinin, əsl Ərəblər onlardır. Fələstini qəbul eləmir. Əhəmiyyət də vermir, Yahudi də orada kefinə istəyir, nə eləyir. Misir, Misir görürsünüz. İsrailə əlaqə saxlayır, müqavilə bağlayır, biz şey, Fələstin kefinə də, qəzizə istəyir, öldü darma dağında alsın. Misirin kefinə də. Yəni biz bunu özlərin Yemənlə də qarışmışız, qayıtdım bura. Qayıtmayan, Avrasiya baş tutmayacaq. Baş tutmayan bir nəzəriyyədir. Özünü doğrultmayacaq. Buna görə də ora atır, özünü Çinə atır, Şanxay qrupu yaradır, nə bilim, Hindistana atır. Hindistandır, Çindir, bunlar elə-belə deyil, bunlar ənənəsi olan dövlətlərdir. Min illərlə yaşayan sistemləri var onların. Elə-belə baxmayın ki, İngilislərin müstəmləkəsi oldu, nə bilim, falan. Bunlar sistemləşmiş, böyük dövlətlərdir. Ben özünü istəyirəm, o şeyə, əgər dünyanın ağlı olsaydı, sadəcə olaraq Rusiyanın nüvə silahından dünya qorxur. Bir dənə qorxu budur. Qalan şeyləri əslində Rusiyanın Təhlükəsizlik Şurasında olma hüququ yoxdur. Niyə? Çünki Təhlükəsizlik Şurasında bu SSR kimi daxil olur. SSR Təhlükəsizlik Şurasında SSR kimi Təhlükəsizlik Şurasına mülkü olur. O da varisidir onunla. Amma SSR-nin varisi ola bilməz axı. SSR-nin yox, qəbul elədi. Bəlli deyib, elan verdik ki, mən SSR-nin varisiyam filanam filanam, amma dünya hüququnu demir axı, beynəlxalq hüququnu qəbul eləmir. Sən deməklə deyir ki, mən də deyirəm ki, mən Səfəvi dövlətinin varisiyam, bunu dünya qəbul edir ya. Mən Qazar dövlətinin varisiyam, torpaqlarını qaytarım mənə. Biz deyirin varisi olmamızı deyək. Heç az dolayısı ola, deyirin varisliyini qəbul edə bilmir. Qəbul edir. Doğru, sən qəbul edədilər. Təbii də, borcdan güc var da, və s. Güc, əsas məsələ o gücdür. Dünya güc üstündə qurulub, qardaşlar. Rusiyadan qorxu ancaq onun atomu, yəni hərbi şeydir. Qalan heç bir şey yoxdur, ölür, boğulur. İki dəqiqə nefti dayandırdılar, görürsən, Azərbaycan belə xırda şeydir, Azərbaycan Rusiyanın 1% neftini verir, çıxarmır dünyaya. Dayandırıb, Putin yeni bir oyun oynayır. Yeni bir oyun oynayır, ora vurur özüm, bura vurur, amma xeyri yox. Rusiya bir də dağılacaq. Bu, yaxın gələcəkdə onu görəcəksiniz. Rusiya mütləq şəkildə dağılmalıdır, dağılacaq. Aslında onların ağıllı adamları vaxtında şeyi qoydular, şəkildə biz Rus dövləti deyilik. Biz Rus dövləti olmaq üçün çəkilməliyik öz qınımıza, Sarjinskinin bunları qoydu da, bu məsələləri qoydular. O, getmədilər ona, imperiya ruhu Rus təfəkküründən çıxmadı. Mümkün də deyil. Atatürk variantını seçmədi. Şey, Avropalaşma. Avropalaşıb Rusiyanın böyük bir sistemi Piotr'dan başlayaraq Avropaya meyilli yaranır. Bunu heç kim inkar edə bilməz. Amma hüquq sistemi, Rusiyanın hüquq sistemi ilə Avropanın hüquq sistemi bir-birinə tərs mütənasır. Niyə? Rusiyanın özünü qorumaq istəyir. Rusiyanın özünü qorumaq üçün ona görə alternativ olaraq Avropa sisteminə qarşı durur. Bu tarixən sınaqdan çıxmış şeylərdir. Sən əgər əriməmək istəyirsənsə, mütləq şəkildə alternativ qoymalısan. Azərbaycanda yaranında, xüsusilə özür istəyirəm, Xəzərdə yaranan, Xəzər ətrafı yaranan böyük Xəzər imperatorluğunun Yahudi olmasının səbəblərindən biri də məhz budur. Bir tərəfdə dayanıb Xristiyan Avropa, daha doğrusu Bizans imperatorluğu, digər bir tərəfdə dayanıb İslam.
Bu ne deməkdir? İslamı qəbul eləsə xilafətin tərkibinə girəcək, çünki güc var orada. Xristianlığı qəbul eləsə Bizansın, əriyib gedəcək. Ona görə də yuxarı kütlə, ağıllı olaraq bizim xaqanlarımız Yahudi dinini qoydu üstə, bundan da istifadə elədi, bundan da. Bununla müqavilə bağladı. Ərəbləri vurdu, ərəblərlə müqavilə bağladı, Bizansı vurdu. Tarixdə belə şeylər olur. La, tarix birliğinin təkrarıdır. Ona görə də Rusiya bu saat qalıb çabalıya çabalıya, əlin altı bütün Çin, Çinə torpaq ver, səndən nə müqavilə istəyirsən, müqavilə istəyirsən, bağlasın. Rusiyanın artıq torpağının xeyli hissəsi əlində olan. Çinlilər yavaş, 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 az qala bir Çin yaradırlar Rusiyanın içində. Və götürəcəklər də, götürəcəklər. Yəni Rusiya çökür, Avropa etnik cəhətdən Avropa. Elmi cəhətdən yox, dünləri baxırsan da. Dünən artıq ki, dünyanın hər yerinə şey yaratlar. O alimlərin hamısı Avropalıdır. 99 sonunda 9 faizi. Başqa faktlardan olan alimlər Rusiyanın, Rusiyanın kosmik şeylərini 30 ildən, 40 ildən sonra öyrəndik də. Bütün o şeylərə rəhbərliyindən keçən demək Kərim Kərim oldu. Belədir də. Amerikada da eyni işi görür. Tamamilə bəli. Tamam başqa alimlərdir. Yəni dediyim odur ki. Bilirsiniz bəli. Biz də elə şeylərdən qorxmayaq. Özümüz güc olmalı. Nə qədər ki özümüz güc deyilik, başqalarına yem olacaq. Türk dünyası belə bir sistemə artıq məhkumdur. Türk dünyası arasında əlaqə yaranmalıdır. Pis yaxşı bu gün 7 dövlətdir. Dövlətdir, pisdən, yaxşısan, zəifsən, amma 7-si bir yerdə artıq bir yüzdür. İstənilən BMT-də müəyyən qərarı keçirməyə hər birində dostları var. Elə belə baxmayaq, Qazaxıstanda dostu var, Azərbaycanda var, Türkiyəndə var, Avropa olanda nə olar? O dostları da qazanmaq olar və istənilən məsələni həll eləmək olar. Qarabağ məsələsini bu 7 dövlət bir məsələ kimi çıxsın şeyə, BMT-yə, görün həllər olunur, yox deyil. Niyə? Azərbaycan qışqırır, qışqırır, nə Qazaxıstan müdafiə edir, nə Türkmənistan müdafiə edir, nə Qırğızistan müdafiə edir və s. Bir dənə Türkiyədə o da çabalayacaq. Onlar cəhətdə, mən... Nəsə? Şirvanidə nasıldı, yəni Şirvanidə? Çox şeylər danışma, Şirvanidə kəsçün bəybağışla. Hara getdi? Bəybağışla. Məsələn, yalnız ki, bir dəqiqə, yəni belə bir dəqiqə, birisi kim, yəni kim hələ bir mövzudan danışır? Deyək ki, Ramin bəy ilə Şirvan bəy sosial zamandan danışır. Bunların heç bir dəxili yox idi, Avrasiya. Amma Ramin bəy dediklərində çox haqlı idi. Niyə? Çünki Ramin bəy dediyi çox ciddi məsələdir. Yəni, generator ciddi məsələdir. Hakim bəy də dediyi çox ciddi məsələdir. Bu, hər ikisi. Yəni ki, elə-belə bağlı Türkiyə inkişaf edir, belə yox. Türkiyə sürətlə başladı geri getməyə və bu geri bir əzdən sonra başladı elmində də başlı geri əzdən sonra başladı. Bu məsələ belə şeydədir. Orada statistika var. AKP-dən sabahki statistika var. AKP-dən sonraki statistika. Şirvanı bəy gidər üstlər də. Mən çox ödəyəsəyəm. Yalan bəyəndir. Şey yarımçı qaldı. Mən onu çox diqqətən edəyəm. Şirvanı bəyəndir. Mən daha çox təlbiyyəm. Avropaçılıq deyəndə, mən yəni Avropanın əsas o güc göstəricilərinin biz özümüzdə də nail olmalı qarşımıza məsəl qoymalı. Yəni Avropanın elmi keyfi tərəqisi, bu dövləti, demokratiyası bizim üçün örnək bu məsələdə. Bayrağımız da onu deyir. Mən onu deyirəm, üzr istəyirəm. Bayrağımız da onu deyir. Ha, deməli, bu Avropa deyəndə, Amerika deyəndə ham elə başa düşün ki, deyirəm ki, və yaxud da onu deyənlər,
Biz gidiyoruz orada müstəmləkə olaraq və yaxud məsələ ondan ibarətdir ki, o Alman dövləti ki var, vətəndaşın necə münasibət bəsləyir? Bir də dövlət sistemi o olsun. Məsələn, Amerikanın İraqlıya olan münasibətinin nə dəxli var? Məsələyə heç bir dəxil yoxdur. Vaxtilə bizim əlimizdə köpək olçuldular, elə bir səhv qurdular ki, Marsdan da görünür. Yəni biz də elə bir müsələndə belə yavaş ilə olmamışıq. Axı bu da var da çalışdı. Ona görə şirkətlər deyim də hə. Biraz Marsdan var. Yəni şey imperialist mövqelərdən söhbət getmir. Söhbət o sistemdən gedir. Bugün Amerikada yerdə hakim olur. Vaşıqtonda ağ adamın sayı, bilsiniz, necə faizdir? Yəni, ağ adam arası gələndə adam sevinir. 20%, 80% qaralardır. Mən gördüm, bütün ağ evdən tutmuş, taksi sürücüsünə qədər. Amma bu deməkdir, orada bütün qaralar da gülür, ingilis kimi. Bütün hamısı da, ya ingilis necədirsə, sistem necədirsə, Fransa sistemi, dövlət sistemi necədirsə, qara qadın elə yaşayır, qara kişi elə yaşayır. Ərəb ilə yaşayır. Yəni, bu üzr istəyirəm, sistemi. Demək ki, Afrikalı Mərakeş var. Mərakeşdə də deməli qurmaq olardı, elə sistem. Mərakeşdə necə başqonda yaşayır? Və yaxud da elm Amerikada, bizim adam. Birinci, ən birinci, elmin inkişafı üçün lazım olan pul deyil. Elmin üçün lazım olan qarın toxluğu deyil. Elm üçün onlardan əlavə, ən əsas lazım olan azadlıq. İnsan bir elində gərək sənədlər olmaya, qadağalar olmaya. İslam dünyası Qəzzalidən başladı geriyə getməyə, onun qoyduğu qadağalardan başladı geriyə getməyə. Bəlkə səhv bilirəm, amma ən birinci qadağaları o gətirib, ondan qabaq insan yarmaq olardı, o dedi, insan yarıb baxmaq olmaz içindən alacaq. Yəni, bu gün Amerikada bir təbrizli gedib niyə şey edə bilir? Google kəşf düzəldən, yəni dünyaya gətirir, bu SSR-dən getmişlər idi. SSR-də niyə eyni şey edə bilmirdilər, Amerikada edə bilmirdilər? İnsana deyir ki, azadsan. Bizdə deyirlər ki, Facebook-u nə bilə Amerika xüsusi nət orqan yaradır, yaratmıyor ki. Harvard'dan qovulan uşaq gelib tələbə yollaşlarına əlaqə saxlamağa bir şey yaradır, o da şişib, sonra da Amerika dövləti gəlir ki, qardaş, bunu istəyirsən. Yəni, məsələ insanın fikrində azadlıq var, o nəyəsə yarada bilir. Bizim fikrimizdə azadlıq yoxdur. Türkiyədə də, mən din deyəndə o nəzərdə tuturam. Din nə qədər sizin həyatınıza... Fikirdə azad. Fikirdə də azad. Birinci şərait olmaq. Qadın o hansı bir növə İnsanı böyüdən möhüddür, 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 şeydir. O şəraiti yaratmaq. O heç də, məsələ, hələ şəraiti dövlət yaradır. Bəli, dövlət. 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 Biz Turan'a, əgər, mən əgər, diktator olacaqsa Turan'da, mən Turan'da düşünmürəm. Elçi Bey də bunu deyir. Demokratiya olmayan bir dövlət. Mən o qızı teşniyinə bir sənə qalmışasın. Demokratiya olmayacaqsa oturanda, nə bilim, yüksək elm texniki olmayacaqsa, heyvan zadıq deyək ki, iqtisadiyyatımız güclüdür, səhər yeməyə yemək tapırıq, axşam bir oxudur. Heyvan güclü dövlət. Biz, və yaxud da güclü dövlət, güclü dövlət heç nəyə lazımdır, birinci vətəndaş güclü olmaq. Deyək güclü dövlət, deyək İmam Əliyev istədiyim eləyir. Kim eləyə Bütçəmizdə iqtisadi güclü olan dövlət həm də demokratiya. Çox dürüst deyirəm. Dövlət dindən gedirsə, məsələ dindən gedirsə, mənə belə gəlir ki, 9-cu əsrdə, 10-cu əsrdə, 11-ci, 12-ci, 13-cü, 14-cü, 15-ci, 16-cı, bu qədər dövlətdə İslam dini daha çox din idi. Dövlətlər belə xilafətdir. Amma onlarda kimlər yetişmişdir? Gəlin sayar. Avropadan da çox düzdür. Farabilər yetişir, İbn Sinalar yetişir, Beynuliler yetişir. Ne vaxta qədər bəy? Məsələ bu aslında. Demək burada bəy, demək burada təhsili dinin üstünə yıxmaq olmaz. Din söhbəti deyil bu. Burada başqa şey də aktarmaq lazımdır buna. Xürafatlı aktarmaq olar. Yəni, din xürafatlaşanda hər şey məhv oldu. Mən onu dedim də bəy. Bilim Qəzzali gəlib qadağalar qoyana qədər İslam dünyası ilə deyil. Yox, Qəzzali də elə deyil. Qəzzalinin gücü çatmaz buna. Qəzzali nə edir? Qəzzali sadəcə olaraq fəlsəfəni dayandırdı. Qəzzali sadəcə olaraq sufi təfəkkürünü qoydu. Əslində, Qəzzali sərbəst fikir var. Sufi təfəkkürü. Tamamilə ondan sonra nə qədər böyük sufilər yetişdi. Sistemi, fəlsəfi sistemi dayandırdı. Bunu da böyük rütbə verdilər deyin, sərbəstlər dövrüdü də, elə belə deyil. Mənim uşaq bunu gətirdim Nizamiyyəyə rektor boyu. Bu da ziddiyyət yaratdı.
felsefenin karşısına aldı. Ona göre Türk şart dünyasında Farabi'den, İbn Sina'dan, Bürünlü'den sonra filozof yetişmedi. Ama alimler yetişti ahı. Geldi Kitapçı Gazali'den sonra kimleri göstereyim ben sana. En başlıcası Azerbaycan, Nesreddin Tursi var. Var da var. Onu atılacaksın da Ahmet Çelebi var. Abi yok be. Rafet koymadı. Yok abi, böyle alimler var. Çok böyle alimler var. Felsefemizde Kudüs'ü ya. Felsefemizde Eynel Uzatlar var. Felsefemizde Süre verdiler var. 7 milyardlık bir şeyde ahalinin içinde 5 nefer aldı sen ben onu. Yok abi. Hümet Duhalas'ın yok. Ahmet Duhalas'ın yok. Ahmet Duhalas'ın yok. Avrupa'da 15. asırda bir büyük duhal yoktu da. Yoktu. Eskiden sonradan da sonradan yapardılar, o incili koydular, kilisi yaptılar, kenardan almasalar adam oldular. Yani abi, onlarda belirlemek lazım. Biz de ekşiden buranı yapmaya lazım. Abi, böyle yapmıyor. Evet. Yani buradan başına ne yapacaksın, ayakta sök verir adam. Ne yapacaksın? Buradan mı yazır ki, kes, doğra, öldür, aralı, bağlı, ben hem de. Onu getirip insan hayatına tercih, cemiyet tercih. Onu ancak öyle yaşamına tercih edemiyor. Ben sana başka iş mi? Kim istiyor ki sonuna yaşasın? Ondan devlet idare edemez de. Ondan devlet idare edemez isteyen. İstiyor, birinci bir şeyi kramdan dalgazan. İkinci bir ölçüye beraber aralı belirleyecek. Dördüncü böyle. Gelmişler de en muasir Amerika'da okumuş Müslümanlar Mısır'da geldi hakimiyete. Çıkarttıkları kararlara bakın, ne hikaye. Bütün hamsı cinayet miydi? Bütün hamsı ölü müydü? Kan mıydı? Misir, nece oldu ki 7. esirde? Eş, 7. esirde ne? Ölüm ettiren de açtım. 18. esirde piramide dağıtıp da indi gen dağıldı çünkü. Ben onu bilmiyorum ya. Dağıda kimse, 5. sonunda dağıdaydı. Ben indi niye böyle diyor? Bəs Avropanın indi qəbul etdiyi ki, bir müxtəlif cür qərarlar uşaqlarla bağlı, eyni cinslərlə bağlı, bu vəhşilik deyilmi bən? Bu vəhşiyin ki, yəni bilirsiniz nəzərəsi, bilirsiniz nəzərəsi, məsələni bu cür yanaşırıq, biz. Bunun inkişafının səbəbləri çək. Götürək biz də qoyaq cəmiyyətimizin inkişafı. Azərbaycanın... Köpək olma mühəsidəsini alıb sürürük. Dəyək ki, bu 20 ildən sonra gedir də Ustaniyanlar, bunu sürək də. Azərbaycanın bugün demokratiyada yaşadığı problemlərin əsas qaynağı Avropadır. Avropadır. Bugün Azərbaycanı belə bir vəziyyətdə saxlayan və onun qalxınmasına, inkişafına səbəb... Azərbaycanın yox, Türkiyənin də, Azərbaycanın da bir çox ölkələrinin Avropadır. Bəlkə ölkələrində Türkiyə, Avropadır. Demokratik seçkilərdən belə Avropadır. Yani Avrupa özündə olanı yani bu bir özündə olan bir şey. Hayır kardeş, öyle değil. Avrupa istiyor ki Azerbaycan'da iktisadi artım olsun, o malı satılsın. Malı satılsın. Malı satılsın. Malı satılsın. Bunu satılsın. Azerbaycan hasılat sanayisi. Avrupa ile bir şey yoktu. Avrupa önüne müstemleşe aktarır, özüne yem aktarır, Avrupa azından ölür. Mütləq şəkildə bu şərq dünyasının mallığından istifadə edib hər şeyini söküb aparmalıdır. Bizim məqsədimiz nədir? 300 ildir, bəli, 300 ildir Avropa şərqi hələ tükədə bilmir. Yenə də yemək... Adin bəy, bizim məqsədimiz nədir? Bizim məqsədimiz nə üzümüzü Avropaya tutmaqdır, Avropanın da öyrənəcəyi, müsbət dəyərlərini eləyəcəyi, nə üzümüzü Rusiyaya tutmaqdır. Bizim məqsədimiz onsuz da 21. yüz... Bu əsrdə yeniliklər olacaqdır, hökmən olacaqdır, mütləq olacaqdır. Biz özümüz dirçələcəyik, yeni bir güvvə kimi ortaya çıxacaq. Bizim məqsədimiz odur, yəni burada söhbət nə Rusiyanın heyranlığından gedir, nə Rusiyaya bağlamaqdan gedir, nə... Yəni burada iki məsələ var. Burada iki məsələ var əsas. Bizi qorxudan Rusiyanın gücüdür, Avropanın isə çəkən insan haqları və demokratiyadır, bu reallıqdır. Ancaq biz bunun ikisinə də öhdəsindən gələcəyik. Çünki ikisi də bizdə olmuşdur. Və sadəcə biz yatmışıq, intellektimizi oyatmada çalışacaq. Çünki bizdə o ruh da var, o intellekt də var, biz intellektimiz və o istək də var. Biz intellektimizi Avropadan, gücü isə Rusiyadan öyrənə bilmərik. Çünki Avropa bizim intellektimizi, Rusiya isə ruhumuzu uğurluyor. İndi biz onun ikisini də bərq edəcəyik və özümüzü ifadə edəcəyik, çox sadədir. Yəni, burada söhbət nəyəcə, biz deməyəcəyik ki, artıq biz nə bilim, bir Əmir Teymur, Uluq bəy, nə bilim, bir Uli, bin Xaldur və s. bizdə vardır, bugün də ortalıqdadır. Sadəcə, bəli,
ben deyir ki, bu, bunlar unsuz da baş verecekti, ancak bir şey de vardı. Bunlar baş verecekti, ancak bu baş vermeye de biz her bir... Bəli, bizim cemiyette bu dakika bir neferin sesi eşidilmirse, 1000 nefer var, 1000 neferden 999'un sesi eşidilir. Ancak bir neferin sesi eşidilmir. Ancak hala o demek değil ki, o eşidilmeyen ses sabahsız gün galip olmayacaktı. Yani galip, müeyyen bir durumda galip gelmek için 999 olmak önemli değildir. Kemiyet önemli değildir. Bir sesin inandırıcılığı, ileri çekmesi, düşündürücü, intelektin azdır. Ya Allah'a şükürler, elhamdülillah. Bizde bu vardı, Türkiye'de de vardı, Azerbaycan'ın ortasında da. Ya bunu demek istiyorum. Bir dakika, bir dakika. Aydın oldu. Aydın oldu. Yok, aydın oldu. Her şey aydın. Böyle bir şey değil. Bak, bu kavga sersi okuluna bağlı davranmıştır. Onu silme farkında mı gidecek? Onu yaşayan değil. Bu Avrupa merkezsizliği yeri var. İndi olasın, yakışık. Böyle niye? Bu Avrupa seçimleri havasında yaranlıktır. Mən bayağı dedim. Sovetlər ölkəsini bərpa eləmək için, onu elde gələn hissəsini elde eləmək için yaranan bir ideyadır. Ve onu Nazarbayev yaratmıştır, Rusları özündə saxlamaq güya. Ama Nazarbayev'dan əvvəl mən dedim, o yaranlıq 1920-ci ildə Rus deyəki imigrantların içində. Sonra 70-ci, 60-cı, 80-ci illərdə onu davam edib, Lev Gumilyov. 90-cı illərdən də Sovetlər çıxandan sonra sıradan bunu götürübdür. Dugin özü də ki, həmən Avrupa seçiminin başçısıdır. Ondan da qabaq Çingiz Xan idi. Çingiz Xan idi. Bunlar da adın deyirlər ki, biz Turan'ı rəhb edirik. Bu Turan nədir? Bu Turan Rusların Avrupa Asiya üzərində hakimiyyətidir. Başqa ikinci mənə daşımır. İndi deyək ki, Avrocentrizm nədir? Avrocentrizm ümumiyyətlə Avropanın o işğalçısı bir dəqiqə icazə verir. Bəli, mən icazə verirəm. Bir dəqiqə. Demə bu mənim fikrimdir. Yox, bu nədir? Hökmdən danış. Bu hökmdür çünki bu konsepsiyadır. Qoyulan bir qərar oxuyun. Xeyr, elə deyil, elə deyil. Yaxşı, ikinci fikriniz deyirsiniz belədir, belədir. Avrasiya, yəni bu yanlış bir şeydir. Avropalılar gəlirdi haramınsa tuturuz. Yəni bunun da işğalla bərabər qazandırmaq üçün deyirdilər ki, biz sivilizasiya gətiririk. Aydın məsələdir ki, Avropalılar gəlib Afrikaya görəndə orada lüt adamları, bunlar üçün bu sivilizasiya yox, vəhşi. Ona görə də bunlar bunu bölmüşdülər. Bərabərdir, sivilizasiya, yəni ilkin klassik şeydə belə gedir o. Ki, sarı, barbar, bizi doğru aid eləmişdilər, qara, vəşilər. Yəni bu sistem bu cür gedir. Bu müasir dövrdə bu dəyişdi, indi bunlar belədir. Deyilə çoxlu sivilizasiyalar var, düz deyirsiniz. Amma bütün sivilizasiyalar yenə əvvəlki kimi bölünür. Fərq nədədir? Deyək ki, bizim çatdığımız demokratiya, yüksək texnologiya, yaradığımız bir həyat cəmiyyəti bu sivilizasiya. Bundan aşağı, demokratiya olmayan, nə bilim, insanları boğan filan edən, bunlar barbarlardır. Bundan aşağı da, məsəl üçün, Afrikanın bir hissə, qəbilələri filanları, 5 milyon, indiyəcən, məsəl üçün, yaşayırlar o komalarda, nə bilim, çırpaq gəlib, qaçırlar ki, bunlar da deyirlər ki, say bilmirlər, bunlar da deyirlər o bəşir. Və bunlar belə götürürlər Avropa. Deyirlər ki, biz də Avropalılar təhdid keçmiş, əvvəlimiz vəhşi olduk, sonra barbar olmuşuq, ondan sonra gəlib sivilizasiya olmuş. Bu da universal bir xəttdir. Zaten bütün millətlər çox xas olan şeydir. Ustalar da bunun əksini qoyurlar ki, səhvdir, biz barbar falan böyürük. Bu bizim həyatımızdır, diktatura. Biz belə yaşayırıq. Sizdə quldarlıq olub, bizdə olmayıb. Bu demək deyil ki, biz sivilizasiya böyürük. Amma bunlar da bu cür qoyurlar. Hələ Marks da mən deyir, eyni şey qoyurdu. Yəni, Sasak Marks deyirdi, birinci bu qarılıq dövrünün, üçüncü kartları gördünüz sosializm deyir. Lönüm dedi, bir şey yox. Elə, mən aşırdıram, benimle sosializm. Nəsə elə bir mövzəyə girə bilmə. Mövzəyə nə bax, mövzəyə girə bilmə. Bəli, sizlə, bu mövzunun başlandı, daha şeydən, bu tarihçilə geçmək. Avropa Birliyinin, ümumiyyətlə, mahiyyətini bilə ki, nədir? Dedim də mahiyyətini. Rüsləm, sən dedin də, söhbət olsun. Sizin deyilədir. Sən demək o, sən bir mahiyyətdir. Bir mahiyyətini demək, bir də ona münasibətiniz olmalıdır. Orada muhtaraq. Mən qısaca yenə deyim, burada biz məsələnin şeydir ki, biz kimlərinsə baxışından ya Avropaya, ya da ki Avrasiyaya baxmaq özü bir yanlışlıqdır. Yəni, Avropanı əsaslandırır, bu belədir. Mən sizə acə bir nümunə deyim. Yəni, bu belədir. Biz bugün demokratiya, liberalizm deyəndə və bu, dediyim ki, o alimləri ki, Avropanın, bu ən yüksəkliyi dünyada indi meydana çıxır və bu Avropada yarandı, bu yanlışdır, kökündən yanlışdır. Əzizim, liberalizm, məsəl ki, Avropanın üstünlüyü nədə oldu? Fərdiyyətçi, fərdin, fərd dövlətdən üstün olmalıdır, nədən, nədən, nədən oldu? Axırda bəlidir də fərdin dövlətdən üstünlüyü nəticəsi, ailələr dağıldı, cəmiyyətlər dağıldı,
Yani demek istedim ki, demokratiyanın nümunesini ben niye, mesela için deyelim ki, Göktürk Hakanlığından Xəzərdən öğrenmirəm, gəlib şeyden, Thomas Hobbes, John Locke'un məsəlisini görürüm. Bu yanlış bir şeydir, azizim. Demokratiya, yani bu o Avropanların aralarına göre ben demokratiya deyelim. Əslində, biz baxar ki, bizim dövlətlərimizdə, yani qədim orta çağda və belə də qədim dövlətlərimizdə bu indiki bu demokratiya liberalizm anlayışları, hətta bilirsiniz ki, Nizam Gəncəli də öz əsərlərində bunu yazmış, başqaları da var, yani Qıpçaq dövlətlərində nə cür idi, Xəzər Xaqanlığında nə... Yani demək istədim odur ki, məsələnin bundan maliyyəti budur. Bugün, məsələni bax, mən bu cür yekunlaşdıram. 21-ci əsrdə bugün, bir ildən sonra, 5 gündən sonra yeni bir şeyler yaranacak. Yani yeni bir medeniyetin, yeni bir sivilizasiyasının başlangıcı olacaktı. Bu Avrasya Birliği demek, lan buna deyilən Afrika Birliği. Anglo-Afrika Birliği, yani neyse bir şeydir. Dəxli değildir. Yeni bir sivilizasiyanın biz, yeni, daha doğrusu, en yüksek küləsinə çatmış bir Avropa mərkəzçilik deyə, ne deyirsiniz deyə, Batı qərb medeniyetinin sonu, onun sonudur, çöküş ərəfəsindəyik. Yeni bir sivilizasiyanın da yaranışı dövründədir. Bunun en güclü, en güclüsü Türk ve Müslüman, Müslüman ve Türk ve Müslüman kurtardı. İsteyirsiniz indi, siz deyirsiniz niye çökür? Çünkü Kur'an-ı Kerim'de de vardır axı, biz deyirik belə elə Kur'an-ı Kerim. Çünkü axı biz bilirik ki Nuh Peygamberin dövründə, yani bu da elə belə deyil, axı Kur'an-ı Kerim'den de getmiyor. Başka kitaplarda da, xalqlarda da var, Misirlerde de başkanında var ki, xalqlar müəyyən bir həddə çatanda o dəyərlər etdikcə eyni cinsilik yarandıqca, yani Allah da bunları qəzəbləyir. Yani bu vardır artıq. Ona göre yeni bir birliğin, yeni bir sivilizasiyasının doğuş ərəfəsindəyik. Sadəcə biz orada bu doğuşda biz özümüzü itirməməliyik. Öz yerimizi bilməliyik. Bu salam çok sadə. Orada Süleymanoğlu'nun məşhur bir şeiri var. Ondan bir misra deyəcək. Deyir ki, bizi yüzü qərbə dəxmiliyik. Ama bilmirlər ki, qərb Çin dənizindən şərqədir. Mədəniyyət baxımından daha başqa bir fikir olamaz. Mən icazə verirəm. Mən razı qaldım. Mən Faik bəyin fikrinə qüvvət verməkdən, Faik bəy, əmin olun ki, sizin bu fikirləriniz cəmiyyətdə daha çox qəbul olur. Əks təqdirdə... Mən artıq qəbul edirəm. Yox, bir dəqiqə. Əks təqdirdə Azərbaycandakı tele və qəzet jurnalistləri mənim qəzanımın yanına qaçardılar. Amma onlar hamısının yanına qaçardılar. Demək ki, bu ideyə qələbə qazanır. Və siz haqlısınız. Ramun Bey haksızdı belə. Yolları bakırsan kardeşim, internette her yerde bunu yükledilir. Hala bakırsan bunu yükledilir. Yani, sizce maraklı oldu mu? Buna ihtiyaç verir. Maraklı oldu. Nazik Bey olan için her şey yapacak maraklı oldu. Elə növbətdə qalbimiz də düşürsün. Sağ olun. Elə Nadik bəy onun yerində. Həmişə maraq. Niyə bir sürü şey yerə çağın bazarını? Həqiqətən deyirəm mən. O yıl müsabaqdan deyirəm bazarını. Yox, yox, almışdır. Bu razılaşıqdır. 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 Sürekli. Az sonra. Neydi?